Azərbaycanda saatlıq əməkli rejiminə keçirilməsi müzakirə olunur. Bununla bağlı artıq rəsmi məlumatlar da yayılıb. Bu isə ona xəbər verir ki, artıq belə bir mexanizm tətbiq olunarsa, əmək haqqı aylıq deyil, saatlıq olaraq hesablanacaq. Saatlıq əmək haqqının hesablanması bir tərəfdən vətəndaşlarımıza həm əməklərinin, yəni işlədikləri müddətin saatlar üzrə hesablanması və onların əmək haqqlarında artımların reallaşmasına gətirib çıxara bilər. Eyni zamanda vətəndaşımız təbii ki, saatlar üzrə differensial olaraq bir deyil, bir neçə iş yerində çalışa bilər. Bu da onun əmək haqqının artmasına gətirib çıxaran faktorlardan biridir. Eləcə də beynəlxalq təcrübəni nəzərə alsaq, bu qeyd iş günlərində və iş saatlarından sonra çalışan vətəndaşlarımızın əmək haqqlarında xüsusi əmsalların tətbiq edilməsinə və daha çox əmək haqqı almasına səbəb ola bilər. Bütövlükdə bu yeni bir mexanizmdir. İnkişaf etmiş ölkələrdə tətbiq edilən bir mexanizmdir və bunun özəlliyi ondan ibarətdir ki, vətəndaşlarımızın əmək haqqlarını və bütövlükdə əməyinin daha yüksək qiymətləndirməsi, daha real olaraq qiymətləndirməsi həyata keçirilsin. Bu baxımdan yeni mexanizm tətbiq edilməsi əmək haqqlarının da artırmasına gətirib çıxara bilər. Yeni mexanizm həm də vətəndaşlarımız üçün qeyd etdiyiniz kimi iş yerlərini seçim baxımından və o cümlədən daha çox və ya bir neçə mənbədən əmək haqqı almaq baxımından da çox vacib. Təbii ki, bu zaman meyarlar müəyyənləşəcək, eləcə də saatlıq əmək üçün də minimumlar müəyyənləşəcək. Saatlıq əmək üçün minimum ödənişlər həm də aylıq əmək üçün minimum ödənişlərin məbləğinə uyğunlaşdırılmalıdır və daha əslən daha yüksək olmalıdır. Artıq yeni mexanizmin hazırlanması prosesi gedir. Təbii ki, müzakirələrdən sonra bu mexanizmin nə zaman tətbiq ediləcəyi bəlli olacaq. Bütün hallarda bu mexanizmin tətbiq olunması əmək haqqı sistemində bir yenilikdir. Əmək haqqı artımlarının bu halda daha çox əmək haqqı artımlarına gətirib çıxara bilər.